Kırdalan şəhərinin tam mərkəzi 28-ci məhəllə deyilən ərazidə 4 otaqdan ibarət eksperimental layihə binada təqdim edirəm sizlər üçün belə bir mənzil. Mənzilimiz orta təmirlidir, yəni təmirə ehtiyacı var. İstilik sistemi kombi sistemdir. Təqdimata başladıq. Qonaq otağından görürsünüz, belə bir qonaq otağımız var. Qiymət çox əla bir qiymətdir. Yəni təmir səviyyəsi nəzərə alınaraq 4 otaqlı mənzil üçün təyin olunmuş qiymət çox yaxşı bir qiymətdir. Kupçalıdır təbii ki, köhnə binadır. Bir daha qeyd etdiyim eksperimentallı daş bina. Gedək mənzilin digər hissələrinə. Mənzilin əsas giriş qapısıdır. Giriş qapıdan daxil olduq. Sağda mətbəxdir. Düz qapı qonaq otağı və yataq otağı idi. Sizlərə təqdim etdim. Sol hissədə davam edək. Daha bir yataq otağımız burada var. Qanuni 3 otaqdan 4 otağa çevrilib. Burada qaydırobusu bu. Burada sanuzellər ayrı-ayrılıqdadır. Qeyd etdiyim kimi mənzilin təmirə ehtiyacı var. Bu səbəbdən qiymət nəzərə alınıb, təcili satış olduğu üçün istilik sistemi kombi sistemdir. Burada da digər otağımız var, yataq otağımız və son olaraq sizlərə mənzilimizin mətbəxini təqdim edəcəm. Mənzil 9 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşir. Sənəd Kupçadır. Təqdim edirəm sizlərə mənzilimizin mətbəxini. Gördüyünüz kimi yel çəkən mənzildir ki, dəyərli izləyicilər, hər iki istiqamətə çıxışı var. Burada da mənzilimizə aid eyvan hissəsi var, geniş ölçüdə. Ətraflı məlumat almaq üçün buyurub əlaqə saxlaya bilərsiniz. Bugünə bu qədər. Növbəti çəkilişdə görüşənədək.